Dostlar, hala hazırda mən Oyuncaq Müzeyi, Kukla Müzeyinin yanındayım Antalya'da. Bu elə bil ki Muradpaşa'da yerleşir, şəhərin mərkəzindədir. İndi içeri gireceğim, soruşacağım, görüm neçədir qiyməti. Bilmirəm, pulsuzdur ya pullandı. Bu, deməli Muradpaşa'da şəhərin mərkəzində yerleşir. Burada lift de var, yani asansör. Onunla da düşə bilərsiniz aşağı. Düz gəmi gəzintisi var, burada gəmilər var. Gəzi turu yapırlar yani. Onun yanındadır. Yani gələndə mütləq gəlin, Kukla Müzeyi deyirlər yani. Oyuncaq Müzeyi. Antalya'ya geldiğiniz zaman mütləq gəlin bu müzeyə, bu Kukla Müzeyinə. Çünki mən girişdə pul ödəmədim, yəni pulsuzdur giriş. Həm Türk vətəndaşları üçün, həm də xarici vətəndaşlar üçün. Burada baxın, gördüyünüz kimi Türkiyə mədəniyyətinə aid geyimlərdir, musiqi alətləridir. Aşağıda evə aid əşyalardır. Sırf birinci girişdə bunları görəcəksiniz. Bu Türkiyənin mədəniyyətinə, milli geyiminə aid kuklaları. Dostlar, geldiğiniz zaman mütləq Muradpaşa'ya çatan kimi orada lift var. Liftlə düşün aşağı, düz gəmilərin yanında Kukla Müzeyidir. Google Maps'ləndir. Tarix xəritədə açırsınız orada. Adını yazırsınız Kukla Müzeyi. Oradan axtarıb tapıb gəlib çıxa bilərsiniz. Yəni muzeyin düz qabağına kimi. Burada Türkiyənin mədəniyyətinə aid geyimlərdir. Yəni eski geyimlərdir. Bu kişiler eskiden belə bu cür şekilde giyinib, qara rəngdə belə. Burada da qadınlardır, yaşlı qadınların geyimidir, xanımların. Bu da Türkiyə aiddir, bildiyim qədərilə. Çünki giriş qapısında ancaq bunlar gəlir, yəni Türkiyə mədəniyyətinə aiddir. Bizim mədəniyyətimizə uyğundur da, yəni çünki biz də türk sayılırıq, Oğuz türkləri. Oğuz türklərə aid geyimlər var, yəni çoxludur. Bu şəkildə yalnız geyiniblər, yəni eskidən. Gördüğünüz kimi tahtadan kuklalar düzeldiblər, yani tahtadan sıf tahta materialından hazırlayıblar bunları. Çok güzel görünür. Burada da tahtadan düzelmiş eski toplardı, yani eski hərbi toplardı. Yani Türkiye'de istifadə olunub əvvəllər Osmanlı vaxtında. Burada da qapıdır belə. Burada da gördüğünüz gibi, orada dostlar görürsünüz, orada ara kəsmələr var, giriş çıxışdır. Yani metrolarda olur belə. Dəmirlər olur. Giriş pulsuzdur. Burada belə maket düzəldiblər. Kovboylarla. Çox gözəldir ya belə. Belə balaca figurlarda. Şuranın arkasında da böyle yok deyip bomboşdur, yani çekebilirim videonu. Deməli dostlar, işleyir saat, akşam saat 6'ya kimi işleyir. Yani genelde mütləq, yani saati bilim. Səhər saat deyəsən 10 tamamdan akşam saat 6'ya kimi. Burada da var. Hindulardır. Bunlar da papaqlarıdır. Orada da var, içeride, qabağda, maskalarda. Bu Zorro'nun maskasıdır. Orası da bilmirəm. Burada da papaqlarıdır. Şerif, burada da Şerif yazılır. O kovboyların, yani kovboya ait kuklalar var diye, yani ona göre. Şimdi gedirik qabağa. Çok güzeldi dostlar. Burada bu çizgi filmin.
Personajı. Bana gördüğünüz gibi oyuncağı var. Koyun var, şir var, bütün oyuncaklar var. Ona göre tez çekirəm ki, 6 kimi vaxtım var. Bak, burada da böyle bir güzel dekor düzeldirler. Yani üstünden göre ağacın yarpaqlarıdır. Uşağın arkasında da bütün kuklalar. Burada da çizgi film kahramanları. Poyuz değil. Şaxta baba yok, uşağı kırmızı. Giriş pulsuzdur, yani turistler için pulsuzdur. Hem de buranın vatandaşları, hem de turistler için. Buralar gemidir dostlar, gemiler. Burada da bu yeri de böyle güzel cadılar, şahmatlı. Burada da ışık yanıp sönür. Barbie kukluya okşuyor bizi. Paltar tikan maşın. Burada soba da üstünde neyse pişirmeyi olur. Burada mətbəxtir, ne bilir. Bu elə bir ki, bu paltar yan maşındır dostlar. Bu çok güzel edirlər bana. Bu elə bir ki, yanırsan avtomatik yanır ışıklar. Uzaqlaşanda sönür. Böyle sistem böyle kurulur. Paltar yan maşının içindedir. Ama böyle bir. Bu da gaz sobasıdır. Gözleri de var. Onun içindeydi bile. Bu da çizgi film kahramanıdır. Balaca balaca otaqlarda dostlar, gələndə yəni mütləq gəlin, siz üçün də yəni maraqlı olacaq. Uşaqlar üçün ümumiyyətlə maraqlıdır. Burada da pirat gəmirləridir. Bura ümumiyyətlə lap gözəldir dostlar. Mustafa Kemal Atatürk'ün şəkili var divarda. Yani evdə oyuncaq oynayırlar. Burada da oyuncaqlar. Çok güzel oyuncaklar var. Yani bütün müxtəlif tür oyuncaklar var. Bu müharibədəndir. Vietnam müharibəsindən Amerika əskərləridir. Burada formalı bir köhnə maşını var. Motosikletlər var, təyyarələr var, köhnə təyyarələr. Kolleksiyadır hamısı. Bu maşın kolleksiyasıdır. Maşınlar da orada da. Ya,
Burada dosta Nuremberg oyuncakları, Almanya'nındır yani Nuremberg oyuncakları yazılıb. Oyuncakların adları bir-bir yazılır da. Sanitiya sabah, sanitiya sahası girilməz. İçəri olmaz da yani. 380 volt təhlükə. Burada da tikinti maşınlarıdır, texnikasıdır. Belə bir gözəl. Burada da dostlar, qatarlar da. Qatar köyünün qatarlar da. Burası Türkiyədir. Bu da təyyarədir. Burada qatarlar da dostlar. Bu havalimanıdır. Köyünün qatarlar da köyünün. Yeni nəsil, köyünün nəsil, hamısı var burada. Bunlar da oyuncaklardır. Bu da çizgi film kahramanıdır. Bilmem hansı çizgi filmdendir bu. Taşlar qoyublar. Yəni böyük fiqurlardır artıq. Hansı cizgi filmin ağlından da belə gözəl cəldiblər. Prinses deyirlər buna. Burada da balaca cücədir. Burada da var. Bir salona giriş, ikinci halal enter. Burada yenə də var. Meymun var burada dostlar, meymun da var. Burada təyyarə də var dostlar. Türk Hava Kuvvetleri, yani Türkiye'nin bayrağı da var üstündə. Köyünə təyyarədir. Üstü pas atıb, yəqin yağış yağmaqdan. Ama gözəldir Türkiye'nin. Şimdə oturacağı da var. Mədə yatanlar personajlarıdır, yəni cizgi film. Belə gözəl düzəldiblər.
Orada da kovboydu. Yani evveller olurdu bu kovboy vaxtlarında. Western janrında böyle personajlar, kuklalardı. Burada kovboydu. Bu da itti, kovboyun iti. Demir reşotkadı. Kovboy neyse gözlüyor. Yazan tutup bu kaçanları. Bunun filmi de var. Bilmiyorum adını da bilmiyorum ama. Dostlar siz bilirsinizse mənə deyirsiniz yani filminin adını. Burada bir giriş de var dostlar. Ben bir orada gireceğim.